Görəsən bu yazıq neçənci Nəsimidir? Bu dəfə özüdür. Ya Rəbbim, sən özün onun üsyan və xətalarını əfv elə. Biz hamımız sənin qulunuq. Cəmi günahlarımızı etiraf edirik. O günahkar qulunu əfv et. Sən böyük və rəhmedilsən. O günahkar qulunu əfv et. Məndə sığar ki cahan, mən bu cahana sığmazam. Gövhər ilə məkan mənəm, kövn məkana sığmazam. Zərrə mənəm, günəş mənəm, şaur ilə pəncü şeş mənəm. Surəti gör bəyan ilə, çünki bəyanə sığmazam. Ərş ilə fərş-ü kafinun, məndə bulundu cümlə çun. Kəs sözünü və əbsəm ol, şərh-ü bəyanə sığmazam. Kimsə güman-ı zənn ilə, olmadı həqq ilə biliş. Həqqi bilən bilir ki mən, zənn-ü gümanə sığmazam. Haqqa gəl. Haqq məndədir. Həqiqi olan Allah, əgər Allahsansa, bəs rəngin niyə saralır? Bədbəxt, sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə saralar.